Hamımızı narahat edir ki, demək olar ki, son həftələr ərzində Müdafiə Nazirliyi hər gün məlumat yayır sərhəddə atəşkəsinin pozulması ilə bağlı. Hökumətin nəzarətində olan mətbuat da demək olar ki, gündə bir neçə dəfə həyəcan təbili çalırlar ki, artıq müharibənin lap astanasındayıq və çox təəssüf yaradır ki, bunu biraz da həvəslə eləyirlər, sanki müharibə yaxşı bir işmiş ki. Ona görə də əlbəttə bütün bu sərhəddə baş verənlər bizi narahat edir. Burada bilirsiniz bir sıra maraqlar var. İlk növbədə maraq Rusiyanındır. Bunu artıq hamı bilir. Xüsusilə də bizim bu sadiq izləyicilər bilirlər ki, biz bir neçə ildir bu prosesi ifşa edirik. Hal-hazırda Azərbaycanla Ermənistanın arasında yeni bir savaşı Rusiyadan başqa heç kim istəmir. Biz Ermənistanla mübahisəli məsələmizi öz xeyrimizə həll etmişik. Gəlib girmişlər bizim torpaqlarımıza, işğal eləmişdilər, hətta heç mübahisələndirmədikləri ərazilərdə işğal etmişdilər və bizim qəhrəman ordumuzla bütün o torpaqları işğaldan azad etdim. Biz çıxmışıq sərhəddə. Bizim indi Ermənistanla, hətta rəsmi mövqeyə görə də, yəni hökumətin elan elədiyi mövqeyə görə də Ermənistana bir ərazi iddiamız yoxdur. Ermənistanın hazırki hökumət başçısının da bizə bir iradı yoxdur. Mən tarixi Ermənistandan danışmıram, uzun zaman bizim torpaqlarımızı işğal altında saxlamış, işğalçı Ermənistandan danışmıram. Bugün Ermənistanı idarə edən hökumətin əsas qayğısı Ermənistanı Rusiyanın köləliyindən, forpostu olmaqdan xilas eləyib, avro inteqrasiyasına nail olmaqdır. Açıq şəkildə deyirlər ki, Azərbaycanda heç bir ərazi iddiamız yoxdur, olmayacaq, konstitusiyanı da dəyişəcəyik bu məqsədlə. Hətta bu yaxınlarda biraz da uzağa gediblər, tarixi iddiaları da təftiş eləməyə hazırlıqlarını göstərirlər. Belə olan halda deməli, istənilən halda tətkiyi çəkən hansısa bir azərbaycanlı bir erməni ola bilər. Amma atan qazaqlardır. Bizim yəqin ki, izləyicilərimiz hələ 1905-ci il birinci azərbaycanlı erməni savaşından başlamış həmin bu deyimi nə olduğunu bilirlər. Hər zaman bu iki xalqın arasında savaşın sifarişçisi Rusiya olub. Cənubi Qafqazı əsrlərlə məhz bu yolla nəzarətdə saxlayıblar. Parçala, hökm sür. Bir-birinə vuruşdur, sonra da gir araya ki, mənsiz siz məhv olarsınız. İndi hal-hazırda da Azərbaycanla Ermənistan arasında savaşın, yeni bir savaşın olmağının tək arzulayanı, sifariş verəni Rusiyadır. Ona görə də mən əlbəttə ki, o sərhəddə dəqiq nə baş verir, onu biz bilmirik. Heç müstəqil mətbuatı da ora buraxmırlar. Xəbərimiz yoxdur nə baş verir. Amma biz hesab edək ki, baxmayaraq ki, Azərbaycan hakimiyyəti əksər məsələlərdə yalan danışır, amma biz hesab edək ki, bu məsələdə düz deyir. Həqiqətən də Ermənistan tərəfindən atılır. Ermənistan tərəfindən atılırsa, onda Azərbaycan hakimiyyəti nəyə görə Ermənistan tərəfindən edilən bu işğalçı hərəkətlərin dünya tərəfindən ifşa olunmağını istəmir? İndi mən izah eləyəcəm nəyə görə bu qənaətə gəlirəm. Axı Ermənistan öz ərazisinə çağırıb Avropa İttifaqının 208 nəfərlik müşahidəçi missiyası var. Onlar oradan nəzarət edirlər və bizim tərəfimizdən Ermənistana bir mərmi, bir güllə düşən kimi onlar hesabatda bunu yazırlar. Həmin Avropa İttifaqı bizə də təklif eləyib axı ki, sərhəddin Azərbaycan tərəfində də olaq, Ermənistandan da Azərbaycana atılan həmin mərmini, gülləni biz qeyd eləyək. Azərbaycan hakimiyyəti buna imkan vermir. Çox maraqlıdır, deyilmi? Rusiyanın ağır silahlarla, zirehli texnika ilə silahlanmış ordusu, sən demə bizim suverenliyimizi təhdid altına salmır. Təhlükə deyil bizə. Amma Avropa Birliyinin hər 3-5-i bir ölkədən olan, mülki, əlində heç tapancası da olmayan müşahidəçiləri güya bizim suverenliyimizi əlimizdən alacaqmış. Əgər həqiqətən də Ermənistan tərəfindən bizə belə bir təhlükə varsa, məntiqlə olmamalıdır. Amma tutaq ki, Rusiyanın oradakı 5-ci kolonu eləyir. Tutaq ki, hansısa bir qüvvələr orada təxribat törədirlər. Biz nəyə görə o zaman həmin müşahidəçiləri Azərbaycana da dəvət eləmirik ki? Buyurun indi, baxın, görün, həqiqətən də Ermənistan tərəfindən atılır yoxsa yox. Bu günə olan vəziyyət necədir, əziz həmvətənlər? Xəbəriniz olsun. Mətbuat azadlığı yoxdur bu ölkədə. Vətəndaşların çoxunun xəbəri yoxdur. Azərbaycan tərəfindən ki, bu qədər açıqlama verilir ki, Ermənistan sərhəddə qoşun yığır, Ermənistandan
hücum hazırlıkları var. Avropa Birliği tərəfindən açıqlama verildi ki, bunlar özünü təsdiq eləmir. Bilirsiniz, bir daha vurğulayıram. Burada indi mən tam ürəyimdən keçən kimi açıq danışa bilmirəm. Və vətən millət söhbəti var burada. Tutaq ki, Azərbaycan tərəfi düz deyir. Kim inanacaq Azərbaycan tərəfinə dünyada? Bax, bir tərəfdən 20-30 ölkədən yığılmış 208 nəfər Avropa Birliyinin müşahidəçiləri var. Bir tərəfdə də məsələn Tofiq Yaqublunu dələduzluqda, Qubad İbadoğlunu saxta pul kəsməkdə ittiham eləyəcək qədər həyasız yalanlar deyə bilən bir hakimiyyət var. Dünya ictimaiyyəti, xüsusilə də o qərb ictimaiyyəti kimin sözünə inanacaq? Gəlin bunu düşünəyim biz. Bu gün üçün, bəli, biz burada nə qədər də özümüzü öldürsək də ki, Ermənistan tərəfindən qoşun yığılır sərhəddə, elə bugün sabah Azərbaycana hücum olacaq, oradan işğalcı hərəkətlər var və baxmayaraq ki, uzun illər deyiblər bunu, heç mələk filan da deyirlər, doğrudan da 28 il, 30 ilə yaxın bizim torpaqlarımızı işğal altında saxlayıblar. Amma bugün onların ərazisində xarici müşahidəçilər var və onlar qeyd edirlər ki, Ermənistan tərəfindən belə hazırlıq yoxdur. Deməli, əgər Azərbaycan hakimiyyəti dediklərindən əmindirsə, onda onun borcudur axı. Azərbaycan xalqını, Azərbaycanın əsgərini, hərbçisini Ermənistanın növbəti təxribatından qorusun. Niyə görə biz oturub belə qolumuzu yanımıza sallayıb, oturub gözləməliyik ki, Azərbaycan əsgəri üçüncü bir mənasız savaşa cəlb olunsun. O zaman dünyaya müraciət edilməli ki, gəlin, durun bizim sərhədimizdə, silahsız, filansız. Baxın, görün bizə niyə görə atırlar bunlar. Və çox maraqlı burada bir məsələ də var bu sərhəd münaqişələrində. Əziz həmvətənlər, fikir verin. Daha çox sərhəd pozuntuları harada baş verir Naxçıvanda? Deməli, Azərbaycan-Ermənistan sərhəddində birbaşa bu, demək ki, Qarabağ ərazisində, onun ətrafında həmin Avropa Birliyinin müşahidəçiləri var. Deməli, indi keçirdib Ruslar yəqin ki, Naxçıvan istiqamətə bunu. Və onu da biz bilməliyik ki, Ermənistanda uzun illər Rusiyanın faktiki hakimiyyəti olub. Tamamilə mümkündür ki, həmin o keçmiş veteranlardan ibarət, hətta ordunun içində də Rusiyaya bağlı olan müəyyən siyasi qüvvələr ola bilər. Necə ki, fevral ayının 13-də belə bir təxribat törətmişdilər də. Bir nəfər bizim hərbçimizi yaraladılar. Azərbaycan çox sərt əks hücumla cavab verdi. 4 erməni öldürüldü. İndi məsələn o zaman daha emosional reaksiyalar verilsəydi, biz oturduğumuz yerdə heç kim arzulamadığı halda yeni bir Azərbaycan-Ermənistan savaşına girmiş olacaqdı. Ancaq o zaman bu mümkün olmadı. Paşinyan bütün vəzifəli şəxsləri işdən çıxardı həmin o təxribata görə. Baxmayaraq ki, bizim cavabımız qat-qata artıq olmuşdu. Amma təxribatı ermənilər törətmişdilər. Həmin o veteranlar, Rusiyaya bağlı olan veteran qurumu törətmişdi. İndi də bunu eləyə bilərlər. Bunu eləyə bilərlərsə və bunu arzulayan ancaq Rusiyadırsa, biz bundan heç nə qazanmarıqsa, niyə görə biz onun qarşısını möhkəm şəkildə almaqdan ötürü beynəlxalq mexanizmləri işə salmırıq? Gəlin o beynəlxalq mexanizmləri işə salaq. Dövlətin vəzifəsi həm də zərurət olmayan, labid olmayan müharibələrin qarşısını almaqdır. Azərbaycan hakimiyyəti ona arxain olmamalıdır ki, bizim ordumuz güclüdür. Bəli, bizim ordumuz güclüdür. Kimin sifariş verməyindən asılı olmayaraq, kimin səbəb olmağından asılı olmayaraq, Azərbaycan-Ermənistan savaşı daha bir savaş olsa, bizim ordumuz hərbi baxımdan uğur qazana bilər. Amma bu bizə bütövlükdə dövlət olaraq da uğur gətirərmi? Xeyr, əziz həmvətənlər, bu barədə açıq danışmalıyıq. O zaten də danışırıq. Ona görə də siz də bunu bilməlisiniz. Hökumətin üzərində biz baskı yaratmalıyıq ki, biz yeni bir savaş istəmirik. Rusiya istəyir bu savaşı geçsin, özü eləsin. Bizim əlimizlə yeni bir savaş lazım deyil. Qəbul edirik, Ermənistanın içində də Rusiyanın sifarişi ilə bu təxribatı törədənlər var və olacaq. Onun qarşısını almaqdan ötürü zəhmət çəkin, ilk növbədə Ermənistanla sıx ikili əlaqə qurun, nəzarət, monitoring əlaqəsi qurun qarşılıqlı şəkildə və nəhayət Avropa Birliyinin beynəlxalq müşahidəçilərini siz də dəvət edin Azərbaycan ərazisinə. Qoy gəlsinlər və bu savaşın qarşısını alsınlar. Hər iki tərəfdə olsun Avropa Birliyinin silahsız müşahidəçiləri. O tərəfdən bura atan Rusiya agentini də ifşa eləsinlər. Bu tərəfdən o tərəfə atan Rusiya agentini də ifşa eləsinlər. Biz hamımız bilir yaxın, Avropa Birliyi müharibə istəmir. Avropa Birliyinin müharibə istəmədiyini hamımız bilmirikmi? Biz görmürükmü ki, Rusiyanın liderləri, Kremlin sözçüləri, politolog adı altında, jurnalist adı altında Kremlin siyasətini həyata keçirən insanlar bütün günü Paşinyanı ittiham edirlər, Ermənistan hökumətini ittiham edirlər ki,
Avropa Birliği'nin, ABŞ'ın, Gərbin təzyiqiyle Qarabağ'dan vazgeçirlər. Hatta onlar, bunu indi ifade eləmək belə çətindir. Hatta onlar Paşinyanın Qarabağı satmağından danışırlar. Təsəvvür edirsiniz, Azərbaycan hakimiyyətinin özünə dost tutduqları Ermənistan hakimiyyətini ona görə ittiham edir ki, onlar Qarabağı satıblar. Təsəvvür edirsiniz, indi belə bir vəziyyətdə, yəni dilləriyle etiraf edirlər ki, Qarabağın Azərbaycan ərazisi kimi tanınması Avropa Birliyinin ABŞ-ın təzyiqi ilə baş verir. Bunu Rusiya deyir, mən demirəm. Rusiya deyir bunu. İlham Əliyevin müttəfiqləri deyir bunu. Deyirlər ki, Avropa Birliyi və ABŞ məcbur elədi Paşinyanı ki, Qarabağdan vaz keç. Azərbaycanın ərazi bütövlüyünü tanı. Türkiyəyə ərazi iddialarından imtina elə. Konfliktdən, münaqişədən imtina elə. Sənin Avroatlantikaya yolun o zaman açılacaq ki, qonşularınla sülhə gələsən. Yəni bunu hətta Rusiya təsdiq edirsə, deməli Avropa Birliyi ABŞ maraqlı deyil də müharibədə. Elə deyil. Nə istəyirsiniz ittiham edin Avropa Birliyini və ABŞ-ı. Amma müharibə istəmirlər. Onlar öz maraqlarını dinc vəziyyətdə təmin eləmək istəyirlər. Və onların bölgə ilə bağlı böyük maraqları nədən ibarətdir? Burada kommunikasiyalar açılsın, müharibə bitsin, regional əməkdaşlıq olsun, regionun Avropa İttifaqına inteqrasiyasının önü açılsın, həmin o orta dəhlizlə bağlı bütün kommunikasiyalar başa çatsın, böyük ticarət olsun, hamı qazansın, hamı firavan yaşasın. Bizə də bu lazım deyilmi? O zaman deməli, Azərbaycan hakimiyyətinin də vəzifəsi həmin o erməni tərəfdəki Rusiya 5-ci kolonunun ötürmələrindən istifadə edib nə müharibə, nə sülh vəziyyətini uzatmaq yox, müharibəni bütün gücü ilə gündəmdə saxlamaq yox, o müharibənin qarşısını almaqdan ötürü etibarlı müdafiə tədbirlərini görmək, profilaktik tədbirlər görməkdir ki, bizə, xalqımıza lazım olmayan və olacağı təqdirdə həm bizim övladlarımıza, həm də bütövlükdə dövlətimizə, millətimizə çoxsaylı məhrumiyyətlər yaşadacaq yeni bir savaşın qarşısı alınsın. Xalqın marağı bunu tələb edir və biz bunu hər fürsətdə hökumətin qarşısında qoymalıyıq.